Salam hörmətli izləyicilər. E, Deməli, axırıncı dəfə 100-cü suala qədər baxdıq və müəyyən texniki səbəblər oldu ki, dərslərimizi keçə bilmədim, ke çəkə bilmədim, sözün açığı və sizə demişdim ki, sınaq paylaşacağam. İnşallah ondakı sabahları e, hazırlayıb yerləşdirəcəm. Ya yani bir hissəsini yerləşdirmişəm, tam vaxtı eləyə bilməmişəm. İnşallah ondakı hissəni yerləşdirəcəm. Nəzərdə tutmuşdum bazar günü yerləşdirərəm, amma ə elə oldu ki, kompüterdə biraz nasazlıq yarandı, ona görə də edə bilmədim. E, sınaqları görə üzr dilə hesab edəsiz. 101-ci sualda qalmışdıq. 101-ci sualda dir olein turşusu, olein turşusu, stearin turşusunun, eee, elə bil ki, bir mol hidrogen itirmiş formasıdır. Yəni tərkibində bir pirabita vardır olein turşusunun. Olein turşusu daxil C17H33COOH-dur və bunun 1 molun tam hidrogenləşdirmək üçün 1 mol hidrogen lazımdır ki, H35-ə çevrilsin. Amma triqliseridin tərkibində bilirəm ki, olein turşusu 3 moldur və bunun 1 moluna 1 mol lazım olduğundan 3 moluna isə 3 mol hidrogen lazım olacaq. O da ki, qramla 6 qram edir. B variantına uyğun gəlir 101-də. 102-ci suala baxıram. 102-ci sualda da ki X maddəsidir. Üzərinə spirt gəliblər və baxıram görürəm ki, bunlar turşuları göstərib cavablarda və X maddəsinin e, turşu olduğu artıq bəllidir. E, və burada da Y efirdir. Və efirin də ki, hidrolizində suda məhlul görürəm ki, turşu olaraq eh formiat turşusu alınmışdır. Demə x maddəsi formiat turşusudur, y maddəsi də ki e, metil formiat e, eferidir. O da uyğun gəlir B variantına 102-ci sualda. 103 Oxşar tiplərlə, e, yəni ki eyni məsələdə, yəni 102-ni edən 103-ü də edəcəkdir. Ona görə ondan vaxt itirmirəm. Yəni 104 də oxşar tiplidir. 105-ə keçid edirəm çıxışar tiplərlərlə dediyim kimi vaxt itirməyək. Onu edə bilən, yolun başa düşə bilən, bir cavab istəyən cavabın arxasına da baxıb köçürdə bilər. Amma ki yolun bilən onu da həll edəcəyi eyni yol. Xoş iyli xılması hidrolizin tərkibindən eyni sayda karbon atomları olan iki maddə alınır. E, bu mürəkkəb efirlərdən söhbət gedir, xoş iylidir və deyir ki, gümüş güzgü reaksiyasına daxil olub. Bunlardan biri biz bilirik ki, mürəkkəb efirlər hidrolizə uğradığı zaman e, turşu və spirtlər əmələ gəlir. Spirtlər də ki, gümüş güzgü reaksiyasına daxil olmurlar. Gümüş güzgü reaksiyasına daxil olan yeganə bir turşu var. O da ki, formiat turşusudur. HCOOH formiat turşusudur. E, bu da ki, deyir ki, iki maddə alınır. Bunlardan birinin eyni sayda karbon atomu diqqət edək. Yəni formiatın tərkibində bir karbon atomu var. E, əmələ gələn spirtin tərkibində də bir mol e, karbon atomu olmalıdır. Bu da E variantına uyğun gəlir. Formiat turşusunun metil efiri. Qarışqa turşusunun etili deyəndə etil efiri artıq 2 mol karbon atomu olacaq 1 molunda. 106 e, bayaqcı ilə eynidir. Sadəcə mis 2 hidroksid. Biz də buradan bilirik mis 2 hidroksidi ya çox atomlu spirtlər olur. Ə, amma burada çoxatomlu spirt görmürük, çünki hamısı qarşıka turşusu ilə mehlef veris, yəni ki D, yəni 2 saylı turşu yoxdur burdakı birləşsən. Onun üçün də bilirik ki, biratomlu spirtlə və mis kihidroksid məhlulunun da qırmızı rənglə çöküntüyə qədər verməsi onu göstərir ki, bunun tərkibində qarşıka turşusu vardır və E, eyni sayda karbon atomu bunun üçün də keçərlili olduğuna görə e, sirkət qarışqa turşusunun metil A variantına uyğun gələcək 106-cı sual. 107 hansı ifadələr doğrudur? Mürəkkəb fitlən turş mühiddə hidrolizi dövən prosesdir. Bir ifadəsi doğrudur. Belə ki, qələvi mühitdə hidroliz i dönən prosesdir. Duz əmələ gəlir, dönən proses olmaz. Mürəkkəb efirlər həm üzvi, həm də bütün qeyri-üzvi turşuların spirtlərlə, yəni s-nin məhsuludur. Mürəkkəblər həm üzvi, həm də bütün qeyri-üzvi turşular artıq burada işi körləyir. Eee, niyə? Çünki qeyri-üzvi turşuların oksigenli spirtlərlə mürəkkəb efirlər əmələ gətirir. Onun üçün də cavab e, bizdə nə istəyir? Hansı ifadələr doğrudur? Yalnız 1 D variantına 107-də uyğun gəlir. 108 hansı ifadə doğru deyil? E, Mürəkkəblə qələv mühitdə hidrolizə dönən prosesdir. 1 e, doğru deyil. Doğurlar. Mürəkkəblər həm üzvə həm də bütün qeyri-üzvrüçü ilə reaksiya məhsuludur. 2 də doğru deyil. Mürəkkəblər turş mühitdə hidrolizə dönən prosesdir. Bu doğrudur. Ona görə doğru olmayanlar 1 2 olacaq. B variantına uyğun gələcəkdir 108-də. 109 e demək efirdir. Sadəcə bunlar bir-birinin izomeridirlər. E, yəni tərkibində eyni sayda karbon atomları vardır. 4 ədəd, 4 ədəd eyni sayda karbon atomu vardır. İzomeridirlər eyni maddələrdən alınırlar. Yalan deyir. Yəni ki biri propion turşusudur, propion turşusudur, bir də ki e, sirkə turşusu. Onuncaq olmadı hidroliz uğrunda eyni maddələrə çevrilirlər. 3 də olmadı. Bizdən doğrunu istəyir. Onunçundan 1 yalnız 1 y variantına uyğun gələcək. 109-cu sualda. 110, eee, oxşardır. Yəni ki, izomerdirlər, tərkiblərində eyni sayda karbon atomları olduğuna görə belə sadə efirlərə aid edilirlər rəçəb efdirlər hidroliz nəticəsində eyni maddə verməzdir. Xeyr, doğru ifadəni istəyir. Yalnız bir, yenə burda D variantı. Doğru deilləri istəyir. İzomerdirlər doğrudur. Sadə efdirlər doğru deyil. Hidroliz nəticəsində eyni maddə verməzdir. Doğru deyil. 2 3 olacaqdır. Cavab C variantına uyğun gəlir. 112-ci sual. Hidroliz reaksiyasını göstərin. Hidroliz Ə, e, C variantı turş mühitdə mürəkkəb efirlər hidrolizə uğrayır. Yəni burada da ki CH3COOH və CH3OH əmələ gələcək C variantında. E 113 hidroliz reaksiyasını göstərin. Oxşar tipli D variantına uyğun gəlir. Efrin praktik çıxımı 50% olarsa, 1 mol metilasetat almaq üçün lazım olan sirkə turşusunun kütləsini hesablayın metilə yadda saxlayar, eee, birə-bir reaksiyə girir. Yəni sirke turşusudur. Metil asetat deyirsə, metil e, spirti ilə reaksiya daxil olub CH3COH e, üzərinə metil gəldiyimiz zaman bunu qırmızı ilə yazım ki, görsənsin. CH3OH gəldiyimiz zaman alınacaq CH3COOCH3 minus V plus burada su. E və birin birə reaksiyası nisbətində gedir. Yəni e, 50% xıfından 1 mol asetat deyilsə, 50% xıfından 1 mol alınıbsa 100% 2 mol alınardı. E, 2 moluna nə qədər deyir bizə sirke turşusu lazımdır? Yəni 2 mol lazım olacaq. Çünki 1-ə 1 lazım olur. 2 mol lazım olacaq. Bu da 120 qram eləyir. Y variantına uyğun gəldi. 115 Sirкә turşusu ilə 3-metilbutanol 1-dən əmələ gələn birikmənin formulunu göstərin. 3-metilbutanol 1 deyirsə, e, demək OH qrupundan sonra 3 karbon ötəsində e, radikal olmalıdır sirкә turşusunun. Mən də burada baxıram 1 2 3. Cavab B variantı olacaq. Sirкә turşusunun 3-metilbutanol e 1 ilə əmələ gətirdiyi birləşmədir. Yəni ki, burada da əsas səncdə 4 karbonatın olduğunu görürük, yəni. 115, 116, 8.8 qram etilasetat efirinin hidrolizindənmələ gəlmiş etanolun natriumla qarşılıqda təsirdə neçə litr hidrogen ayrılır? Tənliyi yuxarıda yazıram. Dir etilasetat efirinin hidrolizindən etil asetat CH3CO oksigen C2H5 üzərinə natrium OH gəliblər. Bu zaman alınıb e, CH3CONa natrium asetat. E, bir də ki CH3CH2OH spirt alınacaq. E, dir etanolun natriumla qarşılıqlı təsirinin e, efirini hidrolizində. Ha, hidrolizindən, hə, hidrolizindən e, elə bildim ki, bura sudu HOH yazaq. Eyni şeydir. 8.8 qram e, 8.8dirsə 0.1 molda, yəni ki 0.1 moldan bunun da 0.1 mol etil spirtal alınacaq, Etin, etanol alınacaq. Dil bu etanolu götürüb natriumla qarşılıqlı təsirindən neçə litr hidrogen e, alaraq ə e, demək natrium üzərinə gələnsin C2H5OH H e, nəticədə alınacaq C2H5O natrium + hidrogen bunlardan 2 2 2-dir 0.1-dən x litr amma 1 2 molundan 22.4 litr alınır tənasübü qurup x-i hesabladıqda x-in qiyməti çıxacaq 1.12 litr da C variantına uyğun gəlir. 116-cı sualdan. Mhm. 117-ci sual: Toymuş bir əsaslı karbon turşusu ilə etil spirtinin reaksiyasında 10.2 qram mürəkkəb efir və 1.8 qram sualınıb turşunun ism-i molekul kütləsini e, hesablayın. Demə, eee bildiyimiz kimi Doymuş karbon turşuları ilə etil spirt, fərqlənməyən spirtlərin qarşılıqlı təsiri ilə karbon turşusu 1 mol su alınır, yəni 18 qram. Demək, burada 0.1 mol alınıbsa, demək 0.1 mol mürəkkəb efirin kütləsi 102-dir. 1.8 qram. Normalda bu 102 qram + 18 qram ikisi birlikdə kütləsi verəcək. Fayə hesablasaq bu 120 edir. 120-dən də etil spirtinin kütləsini çıxaram. C2H5OH nə qədər eləyir? ee demək 60 qram edir. 120-dən də 60-ı çıxdığımız zaman turşunun kütləsi qalır 60 qram. Bu da ki A variantına 117-də uyğun gəlir. Yəni ki e, etil spirtinin kütlə bu kütlələri topladığım zaman yəni doymuş karbon turşusu ilə etil spirtinin kütlələri cəmini verməlidir. Yəni bu formada hesabladım. Amma burada da suyun alınma miqdarına görə 0.1 molu tapdım və hesabladım. 0.1 normalda 1 mol sualınırdı. 0.1 alınıbsa demə sıfır tamında 1 mol hərəsindən reaksiya girib 1:1:1 nisbətində efirləşmə getdiyinə görə. 3.7 qram propion turşusunun bir atomlu doyğun spirtlə reaksiya sin 4.4 qram mürəkkəb efir alınmışsa spirt molekulunda neçə karbon atomu vardır? Propion 74 qramdır. Mhm. 74 qram reaksiyaya girəndə, x 3.7 qram girəndə e, demək 4.4 bu eləyəcək 88 mürəkkəb efirin kütləsi. 88-in üstünə 18 də gələrəm. E, bu eləyər 106 və 74-ü ondan çıxarıq. Yerdə qalacaq e, spirt molekulunda nəcis karbonatımı vardır. Hə, propion turşusu C H 88-dir e 74 qram Aha. Demək, bir dəyə bunu da yazım. Propion turşu suyu, yəni CH3 CH2 COH-dır. E bunun hər hansı bir HO CNH2N+1-nə qarşılıqlı təsirindən alınacaqdır. CH3CH2COO CNH2N e, + 1 su. Mən də görürük ki, dediyim kimi yenə 1:1 nisbətində reaksiya girir. Bundan 3.7 götürüb, bundan 4.4 alıb, eee 4.4 alıb, amma bunun kütləsi 74 edir MR-i hesabladığımız zaman. Yəni 3.7-sindən 4.4 alınırsa 37 74-ündən nə qədər alınar? 88 alınar. Yəni tənasüb qurub x qurub x-i 88 tapa bilərik. E, sonra alınan 88-in üzərinə bu 18-i gələrəm. Demə bu ilə 96, 106. 106 ə C3 ümmi yerdədir. Yəni 74-lə ikisi birlikdə. Bu X-in kütləsi birlikdə 106-dır. 106-dan çıxaram 74-ü bizə verir 32 və bu spirtin kütləsini bizdən istəyir. E, mən də buradan yazaram sizə NH2N düsturuna əsasən burada vermiş vermişük. Ə e, 14m 14n, 14N + 18 = 32-yə n = 1 elədi. Mən bunun tərkibində bir karbonatım var da C variantına uyğun gələcək 118-ci sual. 119-cu suala baxaq. Maleykonda 8 hidrogen atomu olan doymuş mürəkkəbin fen hidroliz məhsullarından biri gümüş yüzüy reaksiyasına daxil olursa mürəkkəb efiri müəyyən edin. Maleykonda 8 hidrogen atomu olan doymuş mürəkkəbin hidroliz məhsullarından biri gümüş yüzüy reaksiyasına daxil olur. Mürəkkəb efir di hidroliz reaksiyasına daxil olursa, demək e, bunun tərkibində e, formiyat vardır. Yəni ki, tərkibindəki turşulardan biri HCOOH OCNH2N+1. Hidrogen. Avtomatik biliram ki bu formiat turşusunun bir keçəbəfidir və e, bizə də deyir ki 8 dənə hidrogen atomu vardır. Hanı bu? E, 8 hidrogen atomu vardır. Yəni 2n+1, orada da 2n+2 eləyir bərabərdir 8, çünki burada bir dənə hidrogen var. Onda bundan çıxanda n-in qiyməti çıxır 3. E, demək spirit ki profil format olacaq, tərkibində yəni ki e, spirtin tərkibində 3 karbon atomu olacaqdır. Ondan sonra, e, 120-ci sual yenə həmin oxşar suallardandır. 6 hidrogen atomu vardır. Yenə həmin qayda, sadəcə burada 8-i 6-ya bərabər eləyəcəm. E, çıxdı, qaldı 4. Bura elədi 2 etil format olacaq. 120-ci sual A variantına uyğun gələcəkdir. 121-ə baxaq. Efer əmələ gətirən maddələr metil spirti götürülüb spirt olaraq. Birdəki doymuş bir əsaslı alifatik karbon homologiyasının 3-cü nümayəndəsi eferin MR-in istidir. Doymuş bir əsaslı alifatik karbon turşusu 88 eləcə cavab E variantı. Niyə? <coughs> Çünki CH3 CH2 e, CH2 3-cü nümayəndə CH2 3-cü nümayəndə propion turşusu da bura bunu yazdık. Burada bu CH3 gələcək. Burada da ki ümumi formula əsasən 4 dənə karbon atomu vardır. C4 CNH2N e, O2 düsturunu əsasən daha rahat hesablaya bilərik. C4 1 2 3 4 4 dənə C4 88 o2 48 üstünə gələnsin 8 üzərinə gələnsin 32 bu da elə 56 88 nəmlədi yəni e variantına uyğun gəldik 121-ci sual 122 100 qram 30 faizli sirke turşu məhlulu ilə 75 ml 50 faizli propil spirti məhlulunun qarışıq təsirindən 80 faiz çıxında neçə qram mürəkkəb efir alınar Biz bir-birə nisbətində reaksiya daxil olduğunu bilirik. Burada qramla konsentrasiya verib, artıq bilirəm ki, sirkət duşsun 0.5 mol sirkə varımdı. Çünki 100 qramın 30% 30 qram edir. İndi 75 ml-in 96 eee sıxlıqla verib. Məndəki düstur bilirəm. Rho bərabərdir m bölünsün v düsturu ilə əsasən bu məhlulun kütləsini tapa bilərəm. Rho v üsturun əsasən ROV. Burada da nə edəcəm? 75 ml. Buranın da ki santimetr kub elə ml deməkdir. Eee 75-i qoyacam 0.96-ya. Bu da bizə verəcək 72 qram. 72 qramın da ki 50%-ni tapanda eləyəcək 50 36. Yəni Buradakı 75 ml 36 qramdır. 36 qram 50 faizli dadosu 72 qram idi, 76. Bunundakı 50%-ni tapanda görürəm ki, propil spirtidəki nə qədər elədi? 36 qram. 36 qramdakı neçə mol eləyir? Onu tapaq. digər propil spirti məhlunun əvəzində 80% neçə qram mürəkkəb efir alınar. Hə, bunlar bir-birə nisbətində götürülürdə. Yəni ki 30%li 0.5 mol edir. 0.5 mol edir. E, 75 qram 36 qram 36 qramdakı e, 60-dır. 0.6 eləyir. 1-1 nisbətində girirsə propil spirtindən artıq qalacaq. Çünki 0.1 mol propil spirtindən neferin artıq qalacaq. Lövhədə yazmağa çalışsaq bunu. Sirçə turşusu na propil efiri propil spirti daha doğrusu sirçə turşusu CH3COOH C3H7OH kəssəm üstünə. Reaksiya nəticəsində is, CH3 daha doğrusu JO O C3H7 + su alınacaq. Və bizə deyir ki, burada e, bundan 0.1 5 buda ki 0,6 elədi. Tənliklərə əsasən tapdıq mol miqdarların, yəni ki 30 qram elədi, 30 qram 50 0,5 mol eləyir. Bir də ki 75-i 72 qram onun dəyərliliyi faizini tapdıq 36. 36-nı da 60-a böləndə 0,6 eləyir. Mən də görürəm ki, bundan 0.5 sarf olunursa, bundan da 0.5 sarf olunacaq. Nəticədə 0.5 mol əmələ gəlməli idi. Amma bu 100% görə çıxımdır. Bizdən 80% görə çıxım istəyir. 80% görə x yazaram. x = 0.4 mol edər. 0.4 mol, eee, demək alınacaqdır. Onu da ki 102-yə vuraraq 40.8 B variantına uyğun gələr. 22-ci sual. Eə, demək, 14.8 qram mürəkkəb ifinin hidrolizindən doymuş bir asitli karbon turşusu və 9.2 9.2 qram etil spirti. Hesablasaq, etil spirtinin MR-i 46 verir bizə, çünki C2H5OH-dur. CH5OH-dur, 46 verir. 46-dakı 9.2 ilə 0.2 moldur. Demək, mürəkkəb ifinin 0.2 molu 14.8 imiş. 0,2 mol 14,8dirsə bunun 1 molu nə qədər edər? X edər. 148-i 2-yə böləndə elyər 74. 74-ün üstünə 18 gəlir. Yəni ki hidroliz məhsulunun 18 gəlib 92-dən çıxacam 46-nı çıxacam mən. 74 üstə 18 gələndə 82 92 elədi. 92-dən də ki 46 çıxanda yerdə qalır elə 46. 46 qalır. Onda burada turşu üçün ümumi formul tapmalıyıq. CM H2N O2 düsturunun əsasən bu 14n + 32 = 46. 46-dən də ki 32-ni çıxdıqda 14 qalır, n də bərabərdir 1 eləyir. Bu da ki, n n-in qiyməti 1 çıxdığından metan turşusu e variantına uyğun gələcək 123-cü sualda. 124 Eyni sual oxşardır. 125 e oxşar tiplidir əslində. Baxaq yenə 125-ə və ondan qalanı da ki, inşallah gələndərsimizdə baxarıq. 125 nədir? Doymuş bir atomlu spirtlə doymuş bir əsaslı karbon turşunun bərabər mol miqdarının qarşılığı təhsini zamanı 5.4 qram su və 22.2 qram mürəkkəb efir əmələ gəlir. 5.4 qram suyun əmələ gəlməsi, biz artıq bilirik ki, normalda 18 qram əmələ gəlməli idi. 5.4 isə 0.3 moldur. 0.3 mol. 0.3 mol alınıbsa, bu mürəkkəb efirin kütləsi də 0.3 molunun kütləsidir. Yəni ki 0.3 molunun kütləsi 22.2dirsə, eee 0.2 molunun kütləsi 22.2dirsə, 1 molunun kütləsi eee demək turşuların ümumi formuluna uyğun gəlir deyə mən onun çündə 14n+32 yazıram. Çünki mürəkkəb efirlərlən turşular eee siniflər arası izomerdir. Mən onu tapsam, nəticə ətibarı ilə n-in qiymətini tapsam, burdakı cavabı tapa biləcəm. Yəni 14n + 32 74, 74-dən də ki 32 çıxanda, yəni 14n = 42 edəcək tənlik. n = 3 xır tərkibində 3 dənə karbon atomu olan, eee, doymuş bir atomlu spirti tapacam. Burda gördüyümüz kimi 1 2 3 4 dənədir. B-də 4 dənədir. D-də mürəkkəb efir deyir. Mürəkkəb efir əmələ gəlir. Alından efirin izomerini göstərin. Hə, 4 dənədir. Amma C D variantına baxsaq 3 dənədir. C variantında 4 dənədir, E variantında 5 dənədir. Cavabımız qalır D variantı. 125-ci sualda. Belə hörmətli izləyicilər, izlədiyiniz üçün için... hər birinizə təşəkkür edirəm. İnşallah ki tez-tez əsəgəsə yəni ki çəkib yerləşdirməyə çalışacağam Allahın izniylə. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Allah hamanət olun, özünüzə mugayət olun. Gələn dərsimizdə görşənədək inşallah.